Speak Spark with Kemal kanalına hoş gelmişsiniz. Bugün İngilizce danışarken istifade edebileceğiniz 5 ifade ile sizi tanış ederim. İlk ifademiz let me think. Let me think. Bir düşünüm. For example, mesela let me think about it. İcazə ver bu haqda düşünüm. Let me think. İndi isə təkrar edin. It depends. It depends. Bu vəziyyətdən asılıdır. For example, məsələn, it depends on the weather. Bu havadan asılıdır. İndi isə siz təkrar edin. It depends. Actually. Actually. Əslində deməkdir. For example, məsələn, actually I like it. Əslində mən bunu bəyənirəm. İndi isə siz təkrar edin. Actually. I agree. Mən razıyam. For example, məsələn, it's a big issue. Bu böyük bir məsələdir. I agree. Razıyam. İndi isə siz təkrar edin. I agree. I agree. I'm not sure. I'm not sure. Əmin deyiləm. For example, məsələn, do you think he is guilty? Sən düşünürsən ki, o günahkardır? I'm not sure. Əmin deyiləm. İndi isə siz təkrar edin. I'm not sure. Əminəm ki, bu ifadələr sizin üçün çox faydalı olacaq. Kanalımıza abunə olmağı, bəyənməyi və paylaşmağı unutmayın. Speak, express, inspire. Danış, ifadə et, cəsarətlə.